Ərəcə salam dostlar. Bugünkü videomuzla sizlərlə yeni gəncəlmələr haqqında məlumat verəcəm. İndi çəkəcək videomuza yeni antrenorlar gəlibdi və bildiyiniz kimi bu iki antrenor vardı. Ə, amma bu antrenor, yəni Guardiola'nın 2000 hardasa belə deyim də 2008-2009-cu ildə olan Barcelona'nın o əsl Barcelona olan vaxtlarında olan Cavan 2009-cu ilin Guardiola-sı gəlib. E, Qiyməti 500 e futbol e, parasıdır. Bildiyiniz kimi, e, burada Krooftu, birrə Kanavarodu. E, bunlar heç, bunlar yəni əvvəl də gəlmişdi. Bunlar zəyifdir, amma Guardiola olanı heç yoxlamamışıq. İnşallah ki, qismət olsa bunu da alıb yoxlaya bilərik. Yeni gələn epiklərdən sizə məlumat vermək istəyirəm. Burada forlan çıxartmaq üçün 150 kart açılmalıdır. O da məncə mümkünlüsüz bir şeydir. Sadəcə olaraq 150-nə açmaq da konkret. Belə Yapon epikləri gəlibdi. Bunlar da çox zəifdir, dəyməz yəni onu oynamağa. Cristiano Ronaldo gəlməli idi, amma sızıntı var idi, amma gəlmədi. Bura gələcəydi, gəlsəydi ola bilsin ki, gəran aya gəldi və yaxud növbəti həftələrdən asə gəldi. Və e, burada gördüyünüz kimi bunlarda elə güclü bir oyunçu mən görmürəm hal-hazırda. Yəni zəif oyunculardan artıq baxmışam. Dəyməz yenə paket açılmı beləmək istəyirsinizsə, burada Joao Felix yaxşıdır. Jorginho e, yaxşıdır, və so, s. Məncə bu ikisindən başqası yalandır orada. Burda da Jamesdı, bir də Michael'lı. Bu ikisi yaxşı oynayır, burada gördüyünüz kimi. Bu qədər. Yəni böyük bir güncəlmə gəlməyib. Ay belə olacaq, elə olacaq. Yəni böyük bir güncəlmə gəlmədi. Dəyişikliklər o qədər də yoxdur. Bir mağazada dəyişikliklər var. Gördüyünüz kimi bu öncülər gəlib. Biz bunu ala bilərik. Pontlardan Eden Hazardı aldım mən. Bir də Cuadrado çox yaxşıdır. E, bu Kolab belə e, güclü bir oyunçu deyil. Onucaq onu almağa dəyməz məncə. Bir də burada Ziyech ala bilərsiz istəsəz. Ziyech köhnədən var, amma təzə gələnlərdən Eden Hazardla Cuadrado'dur. Bunlar da elə bir güclü bir oyunçu deyil, amma yenə də istəsəz ala bilərsiz və yeni e, kampaniyalar gəlir. Bu kampaniyalardan e, danışacağam sizə, amma ilk öncə Streamwatch bileti haqqında məlumat verim. Mən hal-hazırda premium almışam. E, premium aldım ki, premium yaxşıdır məncə. Premium ona görə aldım ki, premiumda oyunçu yeniləməsi var, plus 5 ulduz verir də, yəni bildiyiniz kimi. Baxın burada gördüyünüz kimi bu 5 ulduz verir. Joao Felix-i ala bilərəm. Sonra bir dənə də 5 ulduzlu oyunçu ala bilərəm. Plus 300-ün qaytaracaq mənə bu e-futbol parasının 300-ünü mənə qaytaracaq. Burada 60 günlük yeniləmə verəcək. Yeniləməni birin buradan alırıq. Bildiyiz necə 13 yeniləmə lazım olur, çox lazım olur həqiqətən. Ə, bir dənə oyunçu yeniləmə buradan alacağam 60 günlük. Yəni bu qədər çıdayı oyunçu yeniləmalacam. İnşallah qismət olsa. Və burdakı oyunçular da, yəni bilirsiz özünüz yəqin ki, burdakı oyunçu haqqında məlumatım ehtiyacı yoxdur. Biri uh, blinddir, Bayern Münhen oyunçusudur. Biri də Danjum'dur. Bu da pis oynamır da, yəni. Yaxşı oynayır. Mən baxmışam aram, kartına, özəlliklərinə. Əlavə olaraq bir də etkinliklərə baxa bilər. Etkinliklərdə gördüyünüz vəziyyət budur. Burada nəsə məsləhətli bir şey görmədim. Bir dənə bu Arsenal-on deyəsən. Təsadüfənlaşması var. Bunu oynamağa dəyər məncə. Bunu oynamaq olar. Qalan bu birlərlə nəsə mənasızdır da. Burada kondision istəyir. Yəni ən azı bildiyiniz kimi də, yəni 18 nə İngil İngiltərəli futbolçu olmalıdı. Yəni, yeniləmə hərəkəti bu qədərdir. Yəni yeni heç bir şey yoxdur, gördüyünüz kimi artıq yeni heç nə yoxdur. Amma ə, bir də belə bir məlumat var. Nə dərəcədə doğru olduğunu tam deyə bilmərəm, amma sızıntıdır. İnşallah birinci günləri Real Madrid, Atletico Madrid maçı var və Real Madrid Atletico maçına özəl paket gəlir. Ə, bu paketi sizə göstərəcəm. Paket budur, əziz izləyicilər. Baxa bilərsiniz. Kurtua, Vinicius Junior, David Alaba, Griezmann, Marcos Llorente, Alvaro Morata, Camavinga, bir də Molinadır. Burada həm əsas David Alabadır, Vinicius Juniordur, Kurtuadır, Griezmanndır, Alvaro Moratadır. Yəni ən əsas bunlardır. İndi görək nələr gələcək, nələr ola biləcəyi biz maraqlıdır, görək nə olacaq. Və bir də sizə məlumat vermək istəyirəm. Bu haqqda məlumat vermək istəyirəm. Sözləşmə eləməsinə bir dənə daxil oloan, burdan göstərəcəm. Bu hal hazırda mən aldığım üçün yoxa çıxıbdı. Mən aldım, bu görüntülər çıxdı. Sizə bunu göstərmək istəyirəm. Paketlərdən Madison çıxdı, bu sözləşmədən 3 dənə paket bu baniyə də çıxdı. Kartından da baxa bilərsiz. Fırsatçı qöldüdü kartı. Birdə Timber çıxdı. Timber çox yaxşı oyunur. Həqiqətən də bu da kartı yox edicidir də, çox qəşəng kartı çıxıb. Bu qədər də, yəni çıxanlar bunlardır. Kai Havert çıxmışdı, bildiyiniz kimi. Yəni burada ən yaxşı oynayan məncə Robertsondu. Çox yaxşı oyunur də, yəni həqiqətən çox yaxşı oyunur. Bəyənirəm onun oynadığı oyunu. Betonun cucunu azaldıblar, D-yə D idi, indi Y-yə çevirdilər. Ayda əvvəllər, sonra B-yə atdılar, sonra D-yə, Y indi Y kondisionu atıblar, çox zəyif oynayır. Əziz izləcilər, inşallah gələn yəni videomuzda görüşərik. Kanalımıza abunə olmağı, bizə dəstək olmağı unutmayın. Sağ olun.